Belə bir tənliyimiz var. X kvadratı + y kvadratı = 1. Bunu əlaqə adlandıra bilərik. Bu əlaqəni təmin edən bütün x və y nöqtələrinin qrafikini çəksək, belə bir vahid çevrə alarıq. Bu videoda çevrənin hər hansı bir nöqtəsindəki toxunanın bucaq əmsalını necə müəyyən edəcəyimizi göstərmək istəyirəm. Bu şəkildə təyin olmuş çevrənin bir funksiya olmadığını düşünmüş ola bilərsiniz, çünki y açıq bir şəkildə x-in bir funksiyası kimi göstərilməyib. Burada hər bir x dəyəri üçün bu əlaqəni təmin edən 2 y dəyəri var. Ona görə çevrəni 2 hissəyə ayırıb 2 fərqli x funksiyası əldə etməyi düşünə bilərsiniz. Bu funksiyalardan birini y= kök altında 1-x kvadratı kimi, digərini isə y= mənfi kök altında 1-x kvadratı kimi yaza bilərsiz. Beləliklə hər iki funksiyanın ayrı-ayrılıqda törəməsini alıb, hər hansı bir x dəyərinin törəməsini və ya başqa sözdə Hər hansı bir nöqtədəki toxunan bucaq əmsalını tapa bilərsiniz. Amma bu videoda bunun əvəzinə zəncir qaydasından istifadə edərək qapalı funksiyanın törəməsini almaq istəyirəm. Beləliklə y-i x-in bir funksiyası kimi təyin etməyə ehtiyac qalmayacaq. Bu üsulla tənliyin hər iki tərəfinin törəməsini alacağıq. Və zəncir qaydası barədə bildiklərimizi tətbiq edəcəyik. y-ni açıq bir şəkildə x-ın bir funksiyası kimi təyin edə bilmədiyimizə və y f' x-ə bərabər olmadığına görə bu cür funksiyaların törəməsini qapalı funksiyaların törəməsi adlandırırıq. Xatırlatmaq istəyirəm ki Bu sadəcə olaraq səncir qaydasının fərqli bir tətbiqisidir. Beləliklə, gəlin hər iki tərəfə də törəmə əməliyyatını tətbiq edək. Beləliklə, x-a nəzərən x kvadratı + y kvadratının törəməsi, yəni tənliyimizin sol tərəfinin törəməsi bərabərdir sağ tərəfin, yəni 1-in x-a nəzərən törəməsinə. Hər iki tərəfə də eyni şeyi tətbiq edirik. Buradakı hər iki ifadənin cəminin törəməsi törəmələrin cəminə bərabər olacaq. Yəni x-a nəzərən x kvadratının törəməsi ilə x-a nəzərən y kvadratının törəməsinin cəminə. Əvvəlcə narıncı rəngdə yazdıklarımı bitirəm. Buraya x kvadratı, bura isə y kvadratı yazaq. Beləliklə ifadəmiz bu sabit dəyərin x-a nəzərən törəməsinə bərabər olacaq. Sabitimiz x-a nəzərən dəyişmədiyinə görə ifadəmiz bərabər olacaq 0-a. Buradakı ilk ifadəmizə gəldikdə, daha öncə də dəfələrlə etdiyimiz kimi, qüvvət qaydasını tətbiq edərək x-a nəzərən x kvadratının törəməsini alırıq. Beləliklə bunu 2 vur x üstü 1, yəni sadəcə 2x kimi yaza bilərik. İndi isə daha maraqlı hissəsinə gəldik. Yəni x-a nəzərən y kvadratının törəməsini tapmağa çalışacağıq. Bunu sadəcə zəncir qaydasını tətbiq edərək asanlıqla tapa bilərik. Hər hansı bir şeyin x-a nəzərən törəməsini alırıqsa, daha aydın desək, burada y kvadratının x-a nəzərən törəməsindən söhbət gedir. Və biz bu y kvadratını bir funksiya kimi də düşünə bilərik. Əvvəlcə bunun y-ə nəzərən törəməsini alırıq. Sonra isə y-nin x-ə nəzərən törəməsinə vururuq. Burada y hər hansı bir sabit dəyər deyil, x-ə nəzərən dəyişəndir. Ona görə də bunun y-ə nəzərən törəməsini alırıq. Dədim kimi, burada zəncir qaydasını tətbiq edirik. Sonra isə y-nin x-ə nəzərən törəməsini alırıq. Buna bir növ x-ə nəzərən yx funksiyasının törəməsi kimi baxsanız, daha aydın başa düşərsiniz. Bunu yx kvadratı kimi yazsaq, əslində buradakilə eyni şeyi ifadə etmiş olarıq. Bununla zəncir qaydasını daha aydın hala gətirərik. Yəni x-ın bir funksiyası olaraq y kvadratının y-ə nəzərən törəməsini dəyə bilərik. Yəni hər hansı bir şeyin kvadratının hansısa bir dəyərə nəzərən törəməsi vur hər hansı bir şeyin x-a nəzərən törəməsi deyərək açıqlaya bilərik. Bu sadəcə zəncir qaydasıdır. Təkrər edirəm. Burada etdiyimiz sadəcə olaraq zəncir qaydasını tətbiq etməkdən ibarətdir. Bəs bu zaman sağ tərəfdə nə hal dedirik? Həmçinin buraya da yazaq. Beləliklə bu y kvadratının y-yə nəzərən törəməsinə, yəni sadəcə 2 vur y-ə bərabər olacaq. 2 vur y, vur y sadəcə zəncir qaydasının tətbiqidir. Bəs y-in x-a nəzərən törəməsi nə olacaq? Buna nə olduğunu bilmirik. Ona görə də bunu olduğu kimi, yəni vur y-in x-a nəzərən törəməsi kimi saxlayacağıq. Gəlin buraya da yazaq. 2x üstəgəl hər hansı bir dəyərin kvadratının başqa bir dəyərə nəzərən törəməsi bərabər olur 2 vur həmin dəyərə. Bu halda həmin dəyərimiz y olduğu üçün ifadəmiz 2y vur y-nin x-a nəzərən törəməsi kimi olacaq və bunların hamısı 0-a bərabər olur. Maraqlı bir hal yarandı. Çünki içərisində y-nin x-a nəzərən törəməsi ifadəsi olan bir tənlik əldə etdik. Əvvəldən etməyə çalışdığımız şey də bu idi. Yəni hər hansı bir nöqtədəki toxunanı bucaq əmsalını tapmaq. Bu halda etməli olduğumuz tək şey y-nin x-ə nəzərən törəməsini tapmaq, yəni bu tənliyi həll etməkdir. Elə isə başlayaq. Başlamazdan əvvəl gəlin bu ifadəni başqa yerə köçürək ki, əvvəl etdiyimiz əməliyyatlarla eyni səhifədə olsun. Elə isə buradan davam edək. Gəlin hər iki tərəfdən də 2x-i çıxaq. Beləliklə bərabərliyimizin sol tərəfi 2y vur y-nin x-ə nəzərən törəməsi, sağ tərəfi isə -2x olacaq. Və burada y-nin x-ə nəzərən törəməsini tapmaq üçün hər iki tərəfi də 2y-ə bölməliyik. Beləliklə y-nin x-ə nəzərən törəməsi bir az aşağı yenək. y-nin x-ə nəzərən törəməsi bərabərdir 2-ləri ixtisar etsək -x/y-ə. Çox maraqlıdır. Çünki buradakı kimi y-nin x-ın bir funksiyası kimi təyin etməyə ehtiyac qalmadan törəməni sadəcə x növündən deyil, x və y növündən əldə etdik. Bəs bu nə məna yaradır? Deyək ki, bu nöqtədəki törəməni tapmaq istəyirik. Əgər vahid çəvrə barədə məlumatınız varsa, bura 45 dərəcəli bucaqdırsa, bu nöqtə kök altında 2/2, vergül kök altında 2/2 olacaq. Bəs bu nöqtədə toxunanın bucaq əmsalı nədir? Bunu artıq tapmışıq. Yəni -x/y Beləliklə, buradakı toxunanın bucağən səlli bərabərdir -x. Yəni -kök altında 2/2 /y. Yəni böl kök altında 2/2. Beləliklə, nəticə -1 olacaq. Nəticəmiz olduqca doğru görünür.